Rusiyada azərbaycanlıları evlərindən çıxardıb, qandallayıb aparırlar müharibəyə. Həmçinin azərbaycanlıların çalışdığı bazarlarda polislər azərbaycanlıları tutur, aparır müharibəyə. Amma ermənilərə toxunmurlar. Azərbaycan Dövlət Təhlükəsizlik Xidməti, bizim işçilər, yuxarı dairələr bu gün toplantıda da bunu müzakirə elədilər və həqiqətən bizim bütün hər yerdə məlumatımız deyil, var burada. Erməniləri bazardan tutub aparmırlar, onları sərbəst buraxırlar bayınkomatda, amma azərbaycanlıları komissarlıq yazır, birbaşa ölümə aparır. Çünki nəyə görə, Qabil bəy, mən sizə əvvəldən demişdim. İlham Əliyev Putinə xahiş edib ki, azərbaycanlıları göndər müharibəyə ki, onlar ölkəyə axın etməsinlər. İlham Əliyev ona görə sərhədləri bağlayıb. İlham bu səfərbərlikləri o müharibə başlayandan koronavirus bitdi, hamı açdı, bu müharibə başladı deyə bu açmadı da sərhədləri. Bildi ki, keçidə səfərbərlik, keçidə səfərbərlik cəmaatı ölümə verdi İlham Əliyev. Mən hər dəfə deyirdim, ey ay millət, İlham Əliyev Putinə deyib ki, mənimkiləri apar cəbhəyə, hamısını apar cəbhəyə. Göndərmə bər. Onun üçün də sərhədləri bağlayıb, əziz vətənlərim. Qazaxıstan vətəndaşını aparırlar mı? Oo, sırası Çinlə birləşər, dalını dağıdar. Qazaxıstan. Ermənistan vətəndaş göstərində komissarlıqdan. Bizim də qoyundur axı. Baba, Rusiyadaşlarımızın da çoxsu var, hansı ki qoyundular. Komissarlığa apardılar mı? Avtobusa yığdılar mı? Bazarda sənlə xorendə bir yerdə mal satırdı mı? Hə, çəkdim mi avtobusda bir saniyəlik, bir dəqiqəlik video? Çək də çək. Sən aparmasa qıraqdan 60 yaşında adam çəksin. Dalınla. Vaykamatda erməni sən gedə bilərsən. Erməni getdi. Ay millət bax 20 dənə erməni getdi. Ermənilər aparmadılar bizi apardılar. Elə bir danışıq. Danışığını çəkinlə at bizə yayınlayaq da. A, qoyun oğlu qoyun. Çəkatda ölümə gedirsən də zaten öləcəksən də. Çəkatda nə bizi? Çəkatda İlhamı silkələyək də nə? Niyə eləmirsən? Ha? Ay, ölənə kimi qorxur. Bir öləndə gördü ki, ah, donbalda öldü. Və salam, ölənə kimi qorxur. Nədən qorxsa da ölməyə gedirsən də bədbəx olur bəndir. Sən bir cəhən çək, ay millət. Bax, bazarda, burada da ermənilərə hörmət elədilər. Bizi yığdılar. Komissarda da erməniləri qaytardılar hamısının işinə. Bizi apardılar ölümə. Çəkində nə? Ölüməli millət yiyək biz. Qayrılmalı millət ki, İlham Əliyev qayrır bizi. Heç nə yoxdur. Ləzgiləri talışları avarlar da özümüzə qoşub pis günə salmışıq biz.